Koronavirus pandemiyası ilə əlaqədar kildi fasilə verilən Azərbaycan Beynəlxalq Kənd Təsərrüfatı və Qida Sənayesi sərgisi 10-12 iyun tarixlərində yenidən keçiriləcək. Ad çəkilən tədbirdə sözü gedən sahələrdə fəaliyyət göstərən mikro və kiçik sahibkarlıq subyektləri öz məhsul və xidmətlərini təqdim edə biləcəklər. Görülmüş işin nəticəsi olaraq onlar dəvət olunmuşdu və yetər say hesab olunur var və sərgi keçirilə bilər. Rəqəmlərə nəzər salsaq, 2019-cu ildə 9513 metr kvadrat sahə icarəyə verilmişdi. Bu illəri göstəricimiz 10431 kvadrat metrdir. Deməli, qida sənayesi üzrə artım var eyni şəkildə. Ümumi toplam olaraq hal-hazırda 12391 kvadrat metr sahədə sərgi iştirakçıları öz nailiyyətlərini və özlərini nümayiş etdirə biləcəklər. Dünyanın 32 ölkəsindən 240 şirkətin qeydiyyatdan keçdiyi sərgidə aparıcı qüvvə kənd təsərrüfatı ölkələridir. Digər tərəfdən kənd təsərrüfatı və ərzaq bazarlarında müşahidə olunan müsbət dinamika bazara yeni iştirakçıların daxil olduğunu göstərir. Qeyd etmək istərdik ki, xüsusi qaydalar vasitəsilə iştirakçılar öz iştiraklarını təmin edə biləcəklər. Təşkilatçılar tərəfindən bu barədə həm elektron şəkildə, həm elektron məktublar formasında məlumatlar göndərilibdir. Hesab edirəm ki, kifayət qədər pandemiya qanunlarına uyğun olaraq sərgi təşkil olunacaq və bütün nailiyyətlər bu 2 il ərzində özünü göstərmək üçün yeni bir platforma kimi çıxış edəcək. Sərgilərdə qida və kənd təsərrüfatı sahələri üçün vacib və aktual hesab edilən bütün məsələlər əhatə olunub. Hər bir sektorun hərəkət verici qüvvəsi olan innovasiyalar isə xüsusi diqqət ayrılıb. Başqa sözlə desək, bu qəbildən olan sərgilər istər alıcılar, istərsə də satıcılar üçün birləşdirici bənd funksiyasını yerinə yetirir. Həmçinin sərgilər aqrar sənaye kompleksinin səmərəli inkişafı və qida məhsullarının Made in Azərbaycan brendi altında ixracına dövə verərək innovasiya və yeni məhsulların bazara çıxarılmasına xidmət edir. Çoxlu yeni nailiyyətlər nümayiş etdiriləcək. Aqrar servis tərəfindən Respublikaya gətirilən və postsovet məkanında və bir sıra aparıcı dövlətlərdə analoqu olmayan kombaynların nümayişi nəzərdə tutulur. Əlavə olaraq özəl şirkətlər tərəfindən innovativ texnologiyaların tətbiqi ilə kənd təsərrüfatında məhsuldarlığın qaldırılması üçün, artırılması üçün yeni texnologiyaların tətbiqi nümayiş olunacaq. Qeyd edək ki, 3 gün davam edəcək sərgidə həmçinin Qarabağın inkişafı üçün xüsusi təklif, layihə və xidmətlərin də nümayişi nəzərdə tutulur.